Selamun aleyküm. Bugün Talış kendi istikametinde olan savaşlardan danışmak istiyorum. Gördüğünüz bu kırmızı xet Ermenilerin Talış kendi etrafında kurdukları sengerlerin cızıqlarıdır. Bu gördüğünüz kent Tapkara Qoyunlu kendidir ve bundan da 5 kilometre aralığında yerleşen Talış kendidir. Talış kendinin əhalisinin sayı azdı, yaşayış yerleri azdı. Ekseriyyəsi əskerler idi, əsker aileler idi. Bu yerde qulluq eləyən zabitlerin evleri idi. Ancak bu kəndə görə bu kadar arazi ermənilərin nəzarətinə verilmişdi. 94-cü ilin ateşkəsindən sonra. Həmin dövrdə Azərbaycan ordusunun səngərləri 94-cü ildən aprel döyüşlərinə kimi bu qırmızı xətt boyunda müdafiədə idi. Kəndin 1500, 1600, 2000 metr, bəzi yerlər var idi. Qəbirsanlıq tərəf 1200 metr məsafədə idi düşman səngərləri. Aprel döyüşlərindən sonra ordumuz ermənilərin ön postlarını götürərək qırmızı xətt boyunda irəli gəldilər. Bu gördüyümüz aprel döyüşlərindən sonra Azərbaycan ordusunun qurduğu hərbi müdafiə sistemləridir. Bu yerlərdən də gəlib operatorlar çəkiliş edirdilər. Ermənilərin Talış kəndini göstərirdilər. Bu səngərlərdən Talış kəndinə 3 kilometr məsafə olsa belə biz elə bilirdik. Talış kəndini də almışıq, bütün ətrafının yüksəkliyini də almışıq. Halbuki bu yerlərdə ermənilər dururdu. Yəni aprel döyüşlərimizin qazancını bilmək istəyirsinizsə ərazi baxımından bax bu gördüyünüz ərazi idi. Səngərimiz bu yerdən bu yerə çəkilmişdi. Ermənilər yenə bu yüksəkliklərdə qalmışdı. Heç yerlərindən tərpənməmişdilər. Bu az görünən ərazi bizə o qədər böyük göründü ki, o qədər möhtəşəm göründü ki, bizə axır 20 ilin, 25 ilin ilk qələbəsini qazanmışdıq. Biz qalib gələ bilərik deyə inamımız artmışdı. Rusa erməniyə lazımı qədər zərbəsini vurmuşduq. Xüsusi təyinatlılarımız öz güclərini göstərmişdi, qabiliyyətlərini göstərmişdi. Arxadakı qalan ordumuzun zəiflikləri, yardıma gələ bilməməkləri aşkarlamışdıq. Aprel döyüşlərinin qələbəsi bizə bir dönüş nöqtəsi idi. Amma 2-ci Qarabağ savaşında bizim qazancımız bu gördüyünüz ərazidir və üstə gəl yenə bax bu yerə qədər. Artıq bu qədər ərazi Azərbaycan dövlətinə daxil oldu. İdarəçiliyinə daxil oldu. Bu qazanc aprel qazancıdır və bu möhtəşəm qazanc 2020-ci ilin 44 günlük savaşının qazancıdır. Çox mühüm qələbədir, çox böyük qələbədir. Allah şəhidlərimizə rəhmət eləsin. Bu qədər aprel qazancımıza sevinən xalqımız həqiqətən sevinci və xoşbəxtliyi bu qədər qazancımız üçün nə qədər böyük olmalıdır. Biz bunu anlaya bilmədiyimiz üçün o sevincimizi duya bilmirik tam, çünki ruslar özlərini gətirdilər, buraya saldılar. Qazancımızı, fəxrimizi, yüksəlməmizi, özümə inamımızı artırmağa qoymadılar. Özləri bilərəkdən ki, Azərbaycan xalqa ayılmasın, öz möhtəşəmliyinə, gücünə inanmasın. Ən vəhşi bir planla Azərbaycanın qazancını kölgələməyə çalışır. İnşallah. Allah onu ona imkan verməz və biz həqiqətən qazancımızın dadını tam tamına çıxardarıq. Sağ olun, salamat qalın.